Yay məktəbi Quba rayonunda yerləşən fizika-riyaziyyat təmayüllü liseyin STEM mərkəzində təşkil olunub. STEM mərkəzi bildiyiniz kimi hörmətli Mehriban xanımın təşəbbüsü ilə Azərbaycanın müxtəlif rayonlarında yaradılan belə mərkəzlərdən biridir. Bu mərkəzdə ilk dəfədir, yəni ilk tədbir məhz şəhid övladları üçün təşkil olunub. Növbəti illərdən təbii ki, bu Quba, Xaçmaz, Dəvəçi və digər bölgəyə yaxın olan Qusar, digər yəni bura yaxın olan məktəblərdə yeni innovasiyalar, texnologiyaların təşviqi məqsədi ilə yaradılıb.